Yeni gündən, yeni vlogdan hər birinizi salamlayıram xanımlar. Mən artıq başlamışam pankek hazırlamağa. Səhərdir bizdə. Dünənki vlogumuzda da qeyd eləmişdim ki, bugün nəsə prazniklər var Aligilin. Bir də bunu göstərəcəkdim sizə. Ən çox vlog başlatmağımın səbəbi də bu oldu. Baxın belə. Çox səliqəli olur. Dairəsi yəni gözəl olur. Bunu mən dünən YouTube'da baxanda bir xanım pişirirdi pankek. Onda gördüm ki, beləsindən istifadə edir. Baxın bu cür. Şokolatı da hazırladım. Biraz da xaladenikdə qoyandan sonra da qatıldı. Amma blender olsa daha gözəl olardı. Mütləq blender alacağım. Elə də bahalı olan bir şey deyil. Yeri gələndə o blenderi verəsi pulu hər şeyi də xaricləyirsən. Bir dənə blender lazımdır almaq mütləq. Belə səliqəli yumru pişirib tökürsən. Bunlar ayrılmaq istəmir bir-birlərindən. Burada da bəzisini, baxın, biraz ötürmüşəm. Bunu evdə qoyaram, belə rəngi qəşəng olanları göndərərəm Alidən. Hər kəs bir şeylər hazırlayıb gətirir. Bunlar nəsə ayrılmaq istəmir. Hazırladım xanımlar. İndi yola salıram, gedirlər məktəbə. 2 dənə pankeki biri-birinə yapışdırdım. Ortasına da şokolad qoydum. Bircə bunlar şokoladsızdır. Dizayn üçün belə hazırladım, gül kimi. Yəni görüntüsü baxın belədir. Oynayırsan Nalxan? Oynayırım. Azıcık ayaklar da var aynı. Aşkım bax belə. Akuratını apar, döndərmə. Akuratını apar, хорошо? Senin kamerayı götürdün mü? Aç qapını. Qapı biraz çətin açılır. Yavaş edin. Haçarı ver. Sən elə 2 gündür haçar daşırsan. Kapşonunu giyin Aylxan, soyuqdur. Dəşə soyuq var. Davay mən bakam. Bak oğlum. Kapşonunu giyin Aylxan, mən tək əlimi giyindirəmədim. Bakamam. Öpürəm. Sağ ol balam. Allah üstünüzdən geçsin. Allah zeyin açıqlığı versin. Gedin yolun kənarından maşınlara fikir verin. Çatanda mamaya zəng elə. Hələ akuratını apar oğlum. Ali, mamaya bax. Bunu belə zamokla, boğazının yanına zamokla. Şo, indi get. Davay oğlum. Yolun kənarından gedin. Hara qaçırsan ay qız? Hara qaçırsan, hə? Ay Melis. Ay Melis. Qarğalar artıq çığırmağa başlayır. Qış olanda bu qapı bilmirəm, niyə bərk açılıb örtülür. Oynamaq istəyir. Nədir? Hara çıxırsan? Hara çıxırsan? Uşaqları məktəbə yola saldım. Oradan da yollandım paltar mağazinə. Bir-iki şey lazım idi Allahsı. Onu alıb gəlirəm indi. Aldıqlarımı göstərən deyiləm. Çünki göstərləsi şey deyil. İndi gedib yüngül varı bir yemək pişirəcəm. Ondan sonra da ki işə yollanarım. Artıq gün ortadır. Günün bir tutumlu halı yoxdur. Düzgün əməli işini görmürsən, axşam olur. Bəlkə makaron pişirdim. Yüngül makaron pişirib belə gedərəm işə. Ondan gedim. Yoldaşımı bırakacağım.
Hər kəsə salam yeni günümüzdən. Bundan əvvəl izlədiyiniz səhnəyi xanımlar, səhv eləmirəmsə 15 gün molar çəkmişdim. 20 günə yaxındımı çəkmişdim, amma qismət olmadı paylaşmağa. Hər gün damcı video çəkirəm, axıra çıxa bilmirəm. Bu aralar mən sizi çox incidirəm. Çox nigaran qoyuram, bilirəm. Hər dəfə vlog açanda deyirəm ki, aktiv olacağım, amma heç alındıra bilmirəm aktivliyimi. İnanın ki, Allaha bu aralar o qədər psixologiyam pozulub ki, bu kirə haqqında çox darıxıram. Çox darıxıram. Hələ tapmamışam, nə yalan deyim. Artıq bugün martın 15-idir. Mart ayının pulunu da vermişəm. Elə bil ki, bir həftə vaxtım qalıbdır da, ayın 24-ünə, 25-inə mən çıxasıyam. Dünən getdik bir evə baxdıq yoldaşımla. Ev genişdir. Yəni, nə Euro remont deyim, nə tökülüm itən bir ev deyik. Yəni, ortadır da, şəraitli evdir. Geçən şəraitləri var. Bir o var ki, maşın həyətə girmir. Evə giriş eləməkdən ötər bir balaca nəzik yerlə gedirsən, elə giriş edirsən. Amma bahadır. Elə bir ki, $450 dedi. Dollarla deyəcəm, mən siz hesab kitab eləyərsiniz. Bahadır. Yəni ki, birdən deyirəm, altından çıxa bilmərik. Amma ondan əlavədə ki, o cür evlər bundan da bahadır. $500-600 yaxın qoyulubdur. Bizim tengi olaraq 250 mindən çox olur. Yəni ki, artıq belə 4 otaqlı kirələrdir, 3 otaqlı kirələrdir. Elələri var 2 otaqlı evlərə də ki 250 min qoyublar. Allah göstərməsin, elə bir dəhşət qiymət qoyublar. Yazıq cəmaət nə qaracaq. Hə belə, bugün də get birinə baxasıyıq. Hal-hazırda yoldaşım işdədir. O gələndən sonra axşamüstü get baxarıq, görək nədir, nə deyək. Amma mən internetdə gördüm ki, heç xoşum gəlmədi. Gedib indi dəqiq baxmaq istəyirəm. Bu yaxındır, bizim o bir küçədədir. Elə bir ki, bax, buradır. Bura girişdir. Girişdən xunaya keçirsən. Xunadan zala keçirsən. Bir balaca zaldır. Bu balaca zaldan da spaniya keçirsən. Bu spaniyadan da hamam otağına keçirsən. Bu mənim təmiz beynimi pozdu ki, elə şeyim olar. Spaniyadan hamam otağına keçirən şeyim olar. Ən azından bu zal dediyin o balaca bir şey eləyibsən də ondan giriş etdi də şeyə. Ya da ki o giriş bir otaq giriş eləyibdi. O oradan elə də. Şəraitsiz, yəni şəraiti var nə təri deyim. Artıq uşaqlar da böyüyüb. Səhər ertə işə gedən var. Artıq bacım da bilirsiniz bizdə qalır hələlik. Hələlikdən də burada yaşayır da. İndi kəndə gedənətən bizlə bərabərdir. Hə, ona görə də ki, elə cür də alınmır da. İndi biri səhər ertə işə gedir, biri gün ortaya yaxın gedir, bu cür alınmır. Ona görə də belə internetdə görməni istəyirəm, yenə gedəm gözümlə görəm. Nəysə, lobiyanı göstərdim sizə, qarğa kimi qırqır oxudum. Hər şey tez bazar dedim. Burada lobiya stağı qoymuşam, bundan lobiya supu pişirəcəm. Birinci yudum, qəşəng təmizlədim, seçdim xarablarını. Üstünə qaynar su tökdüm. Bir dəfə qaynar suda qaldı, ılıqlanan atan. O suyu tökdüm yerə. Ondan yenə su qaynatdım. Təzdən yenə tökdüm. Artıq elə bil ki, pişmiş demək olar. Bir yarım saat qaynasa hazırdır. Qazanı çıxartmışam. Kirlərim var idi, yudum təmizlədim. Bizim buralarda qəşəng istilər gedir. Bir bizdə yox, indi deyəsən. Hər yerdə gedir o istilər. Buralar bardaq da artıq gedəsik deyə yığırıq göz qabağına. Orada da qonşuların zibilləridir. Köçüb gediblər, oraya qoyublar. İndi sabah zibil günüdür, onu da atarıq. Burada bir-iki dən güllərimi çölə çıxartdım. Artıq çöldə dursun deyə. Gətirim, yeməyi assın. Maşınqaya paltar asmışdım. Asmışdım, nədir? Atmışdım. Yüyüldü, artıq sərim qurusun. Ondan sonra görək nə qaracaq. Qablarını da silib təmizləyərəm. Baxın, mən bacınız bu işlərlə məşğuldur. İnşallah. Allah heç kəs darda qoymaz. Bu bir həftə içində taparıq. Ya bugün yeyib baxdığımıza baxarıq, ya da ki bir çara qılarıq da başımıza. Sizlərlə paylaşacağım.
Hara gedirsən? Alma götürüyorum. Əlim mən sağ qab verəcəm. Qoy bu qırmızı qabı yuyum. Get gətirin çöldə meyvə gətirməyəcək. Belə qoyaq. İş yerindən qalan meyvələr hələ də var. Xeylaq meyvələr var. Hər axşam çıxardırıq. Az-az. Uşaqlar da ki yeyirlər, istifadə edilir. Yəni bir ay meyvə alası olmadım da bir sözlə. Soyuq suda tökdüm. Astım. Bir yarım saatlıq bunun halı hərəkəti qalıb. Gətirim qablarımı da silim, quruluyum, yerləşdirim. İnanırsınızmı? Heç əlim işə uymur. Elə bir köçüb gedəsiyəm deyəmi. Yoxsa da bütün işlərim düz getmir deyəmi. Allah çətində, darda olan, sıxıntıda olan hər kəsə kömək olsun, içində də bizdə. Ay Ali, gəl bala. Gəl oğul, get bunu doldur, get. Mandarin var orada, alma var, o xırda mandarinlər var. Hamısını gətirin. O nədər salam verməkdə Ali? Sən nə varsan aşkım? Hə can. Granat götürmür. Granat da götürün. Nə var, nə yox, hamısından gətir az-az. Nə cüt-cüt telefon hərləyirsən? Deyir, bayaqlarım. Sual verir, Ali mənə gələ. Ayma deyir, heç deyir, İspaniyadan deyir, hamam otağına keçilən şey idimi deyir. Deyirəm, elə ediblər də. Deyir, Allah axıl versin onu, deyir, tikənlərə. Elə şey mi olar, deyir, hamam otağından, belə İspaniyadan hamam otağına getmək. Nəysə, gəlib axşam baxaram, görüm nədir, nə döyük. Ondan sonra bir qərar verərik. Ay Allah, mən bunlara qurban olum. Nədə aşkım sən burada qayırırsan? Ali xan, nə qayırırsınız? Ali kəsir, mən də babalara edirəm. Sizi verənə qurban olum. Sizi verənə qurban olum. Hər yerə dağıdıb tökməyin. Mamasının oruc açımına baxın. Xalaları nə gözəl meyvə düzür. Burada nə var? Armud var, alma, greyfrut var. Pamela da var idi oğlum orada. Pamela görmədim orada var deyəsən. Ay Allah, bunlara bax. Ay xalalar bibiləri. Bəri bax görmə Ali. Mənim bu balaca cücəm. Mənim balaca cücəm. Nə, indi nə qayrasınız aşkım? İndi belə gözəl düzəcək, pis hamıya yetəcək. Hamiyə yetəcək. Əllərinizə sağlıq. Əllərinizə sağlıq. Sağ olun. Zibillərinizi yerə göy atmayaqsın, nə də gözəl idi. Klok da qoyublar. Əllərindən çıxan musuru, zibili atırlar klokların içinə. Mənim yeməyim də artıq qaynayır. Duzunu vurum, gətirim. Duzunu vurum. Biraz da duzda da qaynasın. Yetməsə əlavə edərəm. Şuradan boşuna verilməz. Хочешь, себе Ali, əlini kəsərsən bala. Yavaş olun, anne. İşlədə biliyorum. İşlədə bilirsən? Ay Allah, mənim balaca bülbülüm, nə gözəl. Aşkım, əllərinizi yumuşdunuz mu heç olmasa? Hə? Bilirsiniz də, mamanız. Əlinizi bir şeyə vuranda gərək yuyasınız. Çistata. Çistata. Bunu belə biraz zamokla ki, açıqdır boynunuzdan. Davaydi, qoçaq olun. Sən də qoçaq olun. Mən də qoçaq olum. Yaxşı, baş üstü, mən də qoçaq olacağım. Hələ bunu.
Lobyamız da pişdi. Bir 5 dəqiqədə qaynasın. Gətirib yarısını əzəcəm. Yarısını elə o cür qoyacağım. Dədə baba şişə mandısı hazırlayıram. Soğanı da doğradım. Hazır qoydum. Bir 5 dəqiqədən sonra soğanı da qovuraram. Mənim bülbüllərimin hazırladığı meyvə halalları olsun. Yarısını yedilər. Bunları da belə qopdu. Greyfrutdur. Çıxartmadı. Hər meyvədən xırda-xırda doğradı, hazırladı. Sağ olsunlar. Sən nə ilə oynayırsan? Deyirəm də Alixan, heç bir yerdə duran uşaq deyilsən. Heç bir yerdə durmursan. Dəcəl balam mənim. Lobyanı əzdim. Suyu da qoydum. Qaynar su tökəcəm içinə. Soğan da qovrulsun. Artıq hazır olur. Yeməyimiz oruc açımına da az qalıbdı. Dəqiqələr qalıbdı. Oruc açımına da yeməyi də hazırlayarım. Gün batdı. Biraz qalıb oruc açımına. Allah hər kəsin tutduğu orucu qəbul etsin, etdiyi niyyətlərini çatdırmış olsun. İçində də bizi. Binalar görünür xanımlar. Görürsünüz, bilmirəm, baxın. Yaxınlaşdırsam, orada təzə binalar tikiblər. Baxın, buradan baxanda binalar görünür. Amma elə dəhşət baha qoyublar qiymətlərini. Yeməyimizin soyunu da vurdum. Soğanını da vurdum. Biraz nətər deyim, höşül də vurdum. Bunu ən çox mənim mamam lobya supudur, belə şişamanda bişirəndə tökür. Bir yemək qaşığı unu yarım stəkan su ilə suyuldur. Höşül halına gətirir. Maxara höşülü həncər olur. Baxın, elə höşül halına gətirir. Ondan sonra lobya supunun içinə vurur. Biz də uşaqlığından bəri görmüşük, götürmüşük. Bütün də bişirəndə mamam kimi bişirərik. İndi göyünü də vuraq xanımlar. Yeməyimiz hazır oldu. Biraz da ət otu da vuracağım. Ət otu da dadına dad verir. Heç aranızda höşül, hörrə vuran varmı bu lobya supuna? Və ya lobyanı siz həncər pişirirsiniz. Tomatlı da pişiririk, tomatsız da pişiririk. Birdən elə olur, lobyanı heç əzmirəm, pişirirəm. Ondan biraz yağ soğan eləyirəm. Ondan xırda-xırda kuşbaşı kimi olan kartoşka doğrayıram, tomat vururam, bol göy göyərti. Tomat olmayanda, yəni pomidor da, biber də, belə şeylər də vururam. Yay yeməyi, o da fərqli olur. Belə bu cür mamam pişirir. Buna biz şişamandı deyirik. İntası mən lobya supu deyirəm. Belə hazır oldu. Altını da söndürüm, ət otusunu da vurum. Biz axşam yeməyimizi yeyirik. Orucumu açdım, suyumu içdim, xurmam qutarıbdı bu arada, su ilə açdım orucumu da. Lobyamız belə alındı. Höşül vuranda, baxın, belə bu cür həlimli olur. Bu mənim anamın, canımın ən sevdiyi, sevərək hazırladığı yeməklərdən biridir. Atamın da ən çox iştahla yediyi yeməkdir. Pastayanı biz də belə həlimli bişirərik. İçinə biraz un eləyirik də, maxara höşülü kimi vururuq. Belə xanımlar, biz yeyək, nüş edək, siz də göz haqqınızı halal edin. Bu videonu burada sonlandırım. İnşallah davamlı olaraq artıq izləyərsiniz. İnşallah.